Uzun xırda şəkildə doğrayacağıq onları. Ondan sonra duza qoyacağıq. Ondan sonra duzdan çıxardıb onu salafanda öncə sıxacağıq suyunu. Bizə su lazım deyil. Mayonez qatı məhsuldur. Plus mayonez yağ məhsuldur. Yağla yumurtanın birləşməsidir. Bir də tərəvəzin suyu var. İndi belə deyək də, tərəvəzin suyu və mayonez eyni anda bir qabda olanda nə olacaq? Mayonez yuxarıda olacaq, su altda olacaq. Çünki biz onu emulsiya eləməmişik, yəni birləşdirməmişik. Ona görə nə etməliyik? Suyu biz oradan çıxartmalıyıq. Suyu necə çıxardacağıq? Tərəvəzləri dediyimiz kimi duzda pişirəndən sonra, yəni duzla fermentasiya edildikdən sonra suyunu sıxacağıq, və artıq duzlara gedəcək təbii ki də, duz suyu və onu salafanda qurulayacağıq, salfetkada qurulayacağıq. Quruladıqdan sonra salatla birləşdirəcəyik ki, suyunu salmasın salatda. Başa düşdünüz? Tərəvəz öz suyunu salata salmasın deyə.